بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين وصلى الله على سيدنا محمد وآله الطيبين الطاهرين سلام هر وقتınız خير olsun Yenidən studiyamızda görüşdüyümüzə görə Allah təbarak və təalaya şükürlər və sənə'lər edirik və Allahdan hamımızın uzun və bərəkətli ömür arzulayırıq. Keçən verli işlərimizdə Həzrət Nuh peyğəmbərin vəfatı barəsində olan söhbətləri siz əzizlərin nəzərinə çatdırdıq, amma çünki bir balaca söhbətdən qalmışdı, bu gün isə Həzrət Musa alə nəbiynə və aləyhi səllamu'n təvəllüdü barəsində olan çıxışımızla siz əziz tamaşaçıların görüşünə gəlmişik. Amma keçən verilişlərimizdən bir balaca qaldığına görə mən istəyirəm o söhbətlərimizə az da olsa qayıdaq və sonradan öz söhbətimizə inşallah davam edərik. O da bundan ibarət idi ki, Həzrət Nuh peyğəmbərin tufanından bəzi suallar olunub və hətta Həzrət İmam Rıza əleyhissəlamdan da sual olunub, o da bundan ibarətdir. Bəziləri sual verirlər ki, necə ola bilər ki, tufanda insanlar məhv oldular kütləvi amma bununla yanaşı insanlardan tifil, məəsum körpələr də o tufanda qərq oldular və məhv oldular və görəsən onların valideynləri bütpərəs olan bir halda böyükləri günah etdikləri və Allahla mukhalif olduqları bir halda bu körpə və tifil balalar körpə uşaqların günahı nə idi ki onlar da tufanda qərq olsunlar və bu sualın cavabında alimlərimiz Mütəxəssislərimiz və mütəfəkkirlərimiz qeyd etmişlər ki, bəla gələndə kütləvi olur. Zəlzələ, daşqın, yanğınlar və ya tox kimi xəstəliklər ümumiyyətlə başqa xəstəliklər gələndə bütün bəşəri bürüyür və o məntəqədə nə qədər insanlar varsa, onların hamısı üçün şamil olur. Amma bu demək deyil ki, körpə balalar, tifil, məsum körpələr, günahsız olan insanlar və ahıllar, yaşlılar ki, heç bir günahları da yoxdur, bu demək deyil ki, Allah bunlardan da intiqam alır. Xeyr, Allah bunlardan intiqam almır. Amma bu bəla kütləvi olduğuna görə, ümumbəşər olduğuna görə və hamil üçün şamil olduğuna görə, o insanlar da öz dünyasının bu cür acınacaqlı bir halla dəyişirlər. Amma biz bilirik ki, o insanlar ki, Məsəl var deyənlər, qurunun oduna yaş da yanar. Əgər bu cür insanlar dünyasını dəyişsə, Allah təbarak və təala axirətdə onlara o qədər böyük mükafatlar verəcək ki, o insanlar razı qalacaqlar və bu dünyanı bu cür azınacaqlıqla dəyişdiklərinə görə Allah təbarak və təala onları böyük mükafatla mükafatlandıracaq. O insanlardan bəzi suallar veriblər və bəzi suallar ediblər. Onlardan biri də İlalüş Şərayidə səhifə 22-də, İyunü Əxbarü'r-Rıza səhifə 231-də Şeyx Saduq bunu Əbu Salam Hərəvidən qeyd etmişdir. Əbu Salam Həravi özü İmam Rıza əleyhissalatü vesselamdan sual etmişdir ki, ya İmam Rıza ey peyğəmbərin nəvəsi necə ola bilər ki, Allah Nuhun zamanında hər yeri su ilə örtsün və eyni zamanda da tifillər və körpələr bu suda qərq olsunlar. Həzrət İmam Rıza əleyhissalatü vesselam buyurdu: "O zamanda tifil olmayıb Nuh alayhissalamun tufanında körpə uşaq və tifil uşaq heç vaxt olmayıb və səbəbin də ağa açıqlayır ki, çünki tufandan 40 il qabaq Allah təbarak və təala bütün kişiləri və qadınları sonsuz etmişdir. Sonsuz kəlməsinin mənası isə dünyaya uşaq gətirməyə qabiliyyəti olmayan deməkdir. Yəni bir insan istər kişi olsun, istər qadın olsun, əgər dünyaya uşaq gətirməyə qabiliyyəti yoxdursa, ona sonsuz deyirlər. Və ikinci tərəfdən Həzrət İmamımıza (ə.s.) buyurur ki, əgər bir insan günahın qarşısında, günahın qabağında şəraiti olan zamanda sussa və o günahların qarşısında diməsə, səsinə çıxarmasa o insan da həmin günahla şərik olar. Tufanda qərq olan bütpərəslərlə yanaşı tifillər ki, yox idi bunu qeyd etdik. İkinci tərəfdən birbaşa küfr eləməyən və birbaşa müxalifət eləməyən insanlar da var idi və onu sual eləyəndə ki, ağa bəs onlar niyə məhv oldular, qərq oldular, onlar ki, birbaşa Allahı təkzib etməmişdilər, onlar ki, birbaşa Allahla müxalifət etməmişdilər. Həzrət İmamımızə (ə.s.) onun cavabında buyurur ki, çünki onlar zülmün qarşısında heç bir söz demədilər, bütpərasların o qədər Allahla müxalif olduqlarını görərək Onların qarşısında əmr bi məruf və nəhy yazmınkər etmədilər və onların zülmü ilə razı olmaları məlum oldu və buna görə də Allah təbarak və təala hamısını ba həm qərq etdi, məhv etdi və bütpərästləri yer kürəsindən az da olsa, az müddətə Allah sildi və sonradan yenidən şeytanın tələsinə düşərək bütpərästlər əmələ gəldi. Və buradan məlum olur ki, bu gün 21-ci əsrdə, bizim zamanımızda da biz zaman, məkan və şəraitə uyğun olaraq Və bunu yenidən mən qeyd etmək istəyirəm. Buna diqqət olunsun. Zaman, məkan və şəraitə uyğun olaraq bu gün 21-ci əsrdə əgər biz də zülmün qarşısında aciz qalaq, zülmün qarşısında söz deməyək, Allahın hökmlərinin aradan getməsini bilə-bilə heç bir səsimizi də çıxartmasaq, Allah təbarak və təala bizə də bəla göndərər və bizi də məhv eləyər. Biz Hzrət Nuh peyğəmbərin bastan burada sona çatdırırıq. Hazret-i Mehpeyəmbər qeyd etdiyimizə görə Necef şəhərində dəfn olunmuşdur və biz Əmirul-Müminin Ələleyhəssalamın ziyarətnaməsində bucür oxuyuruq. Assalamu aleyk ya Əmirul-Müminin və ala zəciyayk Adəm və Nuh. Yəni salam olsun sənə ey Əmirul-Müminin, ey təqvaların, ey möminlərin ağası olan Məula Əli Əleyhissalam və sənin kənarında olan o iki nəfərə Hazrat Adama və Hazrat Nuh ha olsun. Və 2500 ildən 2800 ilə qədər o şəxsiyyətin ömrünü qeyd etmişlər, amma ən böyük tarixlərdə və ən sənədləri etibarlı gələn rivayətlərdə isə O şəxsin ömrü 2500 il qeyd olunmuşdur. Allah Taala hamımıza o böyük şəxsiyyətin ziyarətinin nəsib etsin və qiyamət günu Allah hamımızı bəhəm o böyük şəxsiyyətlə məşhur eləsin inşallah və biz burada həzrətnə peyğəmbərin dastanını saxlayırıq və həzrət Musa alə nəbiyyina və alihi və aləhis salamçi növbeti ulul azm peyğəmbərlərdəndir o peyğəmbərin tarixini siz əziz tamaşaçıların nəzərinə çatdırırıq. Yəni İsrail sözü İbrili dilində gəlmişdir. O sözün mənası ilahi, insan və ya Allah bəndəsi deməkdir. Amma daha dəqiq bunu qeyd etsək, Isra kəlməsi Allah və il sözünün mənası isə qul deməkdir. Yəni bu həm bunları cəm edəndə İsrail, yəni Allah qulu. Allahın qulu mənasını vermişdir ki, bu ləqəbi də Hz. Yaqub peyğəmbərə vermişdilər. Yəni Yaqub Allahın quludur. Yaqubun atası, yəni İshaq peyğəmbər olmuşdur ki, Hz. İbrahim peyğəmbərin oğlu idi. Yəni Hz. İbrahimin Hacərdən olan oğlunun adı İsmail və Saradan olan oğlunun adı isə İshaq olur və İshaq peyğəmbərdən sonra Yaqub İshaqın oğlu olur və Yaqub əleyhissəlamın da oğlu Həzrət Yusuf peyğəmbər olur ki, o peyğəmbər Misrin padşahı olur. Deməli nəticədə belə məlum olur ki, Bəni İsrail ilk öncə Həzrəti İshaq peyğəmbərdən başlamış və bütün Yahudilər, bütün Bəni İsraillər də öz ulu əcdadların İshaq bilirlər. Və bu dastanlarda Həzrət Musa peyğəmbərin dastanında qeyd olunmuşdur. Amma biz Hzrət Musa peyğəmbərin dastanına e, daxil olmamış istərdik Bəni İsrailin Hzrət Musadan qabaq, yəni Hzrət İshaq, Hzrət Yaqub və Hzrət Yusuf (əleyhissalam)ların zamanında və dövründə onların vəziyyətləri barəsində istərdik. Bir neçə kəlməsiz əziz tamaşaçılarla söhbət açaq. O da bundan ibarətdir ki, Bəni İsrail Misirdə yaşayanda, yəni Hzrət Yusuf peyğəmbər Misirdə olanda özünün dairələri, nüfuz dairələri çox geniş idi və Misrin padşahları ilə lap yaxın münasibətdə olduğuna görə o öz işlərinə davam eləyə bilirdi və nəhayət Misrin padşahı olandan sonra qardaşlarına tapşırdı və sifariş etdi ki, həm atamı gətirin və həm bütün qohum əqrəvanı yığın gəlin Misirə. Və qardaşları da atasın və bütün hamlıqla gəlirlər Misirə Yusuf peyğəmbərin yanında yaşamğa. Orda çox xürrəm həyatların davam eliyirlər və şad yaşayırlar və nəhayətda bunların bucür şad yaşaması Misirdə ən qədim tayfalardan olan dip tayfalarının narazcılığına və narahatlığına səbəb olur və onlar elə başa düşürlər ki, bənə israililər Misirdə bu cür imkanatca ələ gətiriblər, bu cür bu cür hakimiyyətçi eləyirlər, bu axıra qədər davam eləyəcək, nəhayətdə qibdilərin əlindən hər şey çıxacaq. Tarixin qeyd etdiyinə görə Hzrət Yaqub peyğəmbər Yusuf peyğəmbərin göstərişi ilə Misirə gələndən sonra 17 ildən sonra dünyası dəyişir və Fələstinə dəfn olunmasını oğlu Yusufdan istəyir və oğlu Yusuf atasının vəsiyyətinə əməl edərək onu Fələstin torpaqlarında dəfn eləyir. Və sonradan onlar öz yaşayışına davam eləyirlər və tarixin qeyd etdiyinə görə Həzrət Yaqub və Həzrət Yusuf başı Misirdə yaşadığı zamanda onlar, yəni Bəni İsrail tayfası 70 nəfərdən ibarət idilər. Amma Həzrət Yaqub peyğəmbər dünyasını dəyişəndən sonra onların sayı artıq bir neçə minə yetişmişdi, çatmışdı və onların nəsləri artıb-törəmişdi. Və bu cür artımı, bu cür törəməni görən Hz. Yusuf Misirdə böyük torpaqlar əldə edərək onlara vermişdi və onlar o torpaqlardan məhsullar götürərək bucür şad və firavan yaşayırdılar və yaşayışlarını bucür davam etdirirdilər. Və nəhayət tarixin qeyd etdiyinə görə Bəni İsrailin arasında və ümumiyyətlə Misir arasında Həzrət Yusuf peyğəmbər çox böyük şəxsiyyətə malik idi və onların ən sevimlisinə çevrilmişdi. Və nəhayət tarixin qeyd etdiyinə görə Həzrət Yusuf Əli Nəbi və Əli-i Əlihissəlam atası Yaqubdan sonra 20 və ya 30 il ömür sürdü və bundan sonra Həzrət Yusuf da də dünyasını dəyişdi. Həzrət Yusuf dünyasını dəyişəndən sonra qeyd etdiyimiz Misrin qədim tayfalarından olan Qibt tayfaları, fironlar yəni bunlar əl-ələ verərək nəhayət hakimiyyəti ələ keçirdilər və Bəni İsrailin Misirdə bu qədər artıb töləməsini görən qibdilər çox qorxurlar və təhlükəni hiss edirlər. Elə fikirləşirlər ki, Yaqub evladları, yəni bu bənə İsraillər Misrin düşmənləri ilə əl-ələv verə bilərlər və nəhayət-də Misirdə qibdiləri, yəni fironları aradan apararaq məhv edəyəllər və bundan sonra da bunların hər bir şeydən əlləri çıxar. Ona görə də bənə İsraili öldürməyə, qırmağa və onları işgəncə, əzab verməyə məşgul olurlar ki, bunlar Misirdən pərakəndə olalaxda olalar, dağılsınlar, pərakəndə olaraq dağılsınlar və nəhayət də bunlar bir yerdə olmasınlar. Hətta bunu da qeyd eləyirlər ki, qibdilər, yəni fironlar eyni əqidəli bir insanlar idi və eyni tayfadan olan insanlar idi və böyük ehtimalla tarixin qeyd etdiyinə görə qibd Misirin qədim dillərindəndir və o Qibtdə həmin o tayfada yaşayan bir nəfərin adı olub ki, o tayfası həmin o şəxsin adı ilə məşhur olub və şöhrət tapıb. Sonradan onlar həmin adla Misir, həmin adla Misirdə hakimiyyət etmişdilər. Və qeyd olunur ki, Qibtidlər hakimiyyətə gələndən sonra Bəni İsraila, yəni həm cavanlarına həm qadınlarına, həm kişilərinə, həm uşaqlarına zülm edirlər və öldürürlər. Hətta özlərinin bütün işlərini, kiçikdən böyüyə nə qədər işləri var idisə hamısının bəni İsrailin qadın və kişilərinə gördürürlər. O işlərdən bazar işlərinin, təmizlik işlərinin, hətta kanalizasiya işlərinin, ümumiyyətlə banna işlərinin, hər hansı bir işləri olsa, o işlərin hamısını bəni İsrail qadın kişilərinə gördürürlər və özləri quldarlıq cəmiyyətini yaradaraq nəhayət də öz qullarını bənə İsraildən qərar verdilər. Allah təbarak və təala bunu Həzrət Musa qovmuna çatdıraraq buyurur ki, yəni çünki o zamanda Fironlardan ən qaddarı Həzrət Musa alə nəbiyyinə və alihi və aləyhissəlamun zamanında olan

Allah təbârak və təâlâ belə buyurur ki: "Yadınıza salın o zamanı ki, və iznəcəynakum min al-Firavun." Allah təbârak və təâlâ Firavunun əzabından sizə nicat verdi və sizi ağır işgəncələrə və sizi ağır zülümlərə duçar edilən o Firavunun caynağından qurtardı və onun zülmlərindən sizi xilas etdi. O halda ki, onlar sizin qadın və qızlarınızı saxlayaraq oğlanlarınızı öldürürdülər və bu işdə pərvərdigarınızdan böyük bir imtahan vardı sizin üçün. Bundan sonra Allah təbarak və təala yenidən Firavunun Bəni İsrailə verdiyi zülmləri

Bu, həqiqətən Firavun o yerlərdə ağalıq edərək xalqı firqələrə çevirmişdir. Yəni özününki el etmişdir və qeyrilərin ki, bəni İsrail idi, onları isə özünə qul etmişdir. Bir dəstəsini xar edir, qızlarını, qadınlarını saxlayaraq oğlanlarını öldürürlər və həqiqətdə o fəsad eliyənlərdəndir. Yəni Firavun fəsada hələdir. Allah təbarək və təala bunları Bəni İsrailin yadına salır və bu cür bəlalardan Allah onların inzad verməsin, onlara hər dəfə anladır və belə olan bir şəraitdə Allah o insanlara inzad verməkdən ötərək böyük bir peyğəmbərin, yəni həzrət Musa alə nəbiyyin və alihi və aləyhissəlamın Allah təbarək və təala tərəfindən onlara göndərilməsi borasında onlara söhbət açır və Musa alayhis salamın əli ilə onları Firavunun zülmündən amanda saxlamağı Allah təbarak və təala onlara buyurur və bu söhbətlərlə Allah istəyir Bəni İsrail tayfasının bu cür Həzrət Musa (əleyhissalam)ın ətrafına toplasın və Həzrət Musa (əleyhissalam)dan itaat etsinlər və Allah təbarak və təala'nın buyurduğu sözlərə və əhkamlara əməl etsinlər. Nəhayətdə bunların hamısı bəis olar ki, insan bütpəralıqdan əl çəksin və Allahın həqiqi yoluna qayıtsınlar. Əgər insanlar Allah hökmlərindən və Allah əhkamlarından boyun qaçırsa, nəhayət ondan şeytanın tələsinə düşəllər və şeytan onları həqiqət yolundan azdırar. Əgər şeytan onları həqiqət yolundan azdırsa, şeytanın öz yolu olan bu gündə bu yol böyük nüfuza malik olub dünyada bu cəmiyyətin adı satanist cəmiyyətidir və satanizm cəmiyyətidir ki, onlar öz yollarını davam eləyirlər və şeytanlardan, öz şeytanlarından hökm alırlar və nəhayətdə o hökmə əməl edirlər və bu da bizim bütün mətbuatımıza qeyd olunur və hətta bütün dünya daxilində və bütün dünya içərisində bu hamiya məlumdur. Deməli o zamanda da əgər insanlar Allah təbarak və təala'nın həqiqi dinindən əgər xariz olardılarsa, Allahın peyğəmbəri olan Hzrət Musa (əleyhissəlam)ın başından əgər kənarlaşardılarsa, o zamanda insanlar şeytanın tələsinə düşərdilər. Və nəhayətdə şeytanın göstərişlərinə əməl eliyərək axirətlərində cəhənnəm əzabına düçar olardılar. Allah təbarak və təala Bəni İsrail'i neçə yerdə ayıldır. Və necə yerdə onları qəflət yuxusundan sirkəli yərəc oyatmaq və bəzi işləri görmək ayələrin Allah onlara buyurur və nəhayətdə onlardan bəziləri Həzrət Musa'nı qəbul edir və Musanın dəstəsinə qoşulur, amma əksər bir hissəsi ki, bunu keçmiş verilişlərimizdə də biz qeyd etmişdik, keçən verilişimizdə biz bucür qeyd etdik ki, Allah təbarak və təala Qurani-Kərimində buyurur: "Və lakin əksəran nas la ya'lamun" amma cemaatdan insanlardan əksəriyyəti ən çoxu bu cür həqiqət yolunu qəbul etmirlər, nəhayətə şeytanın tələsinə düşərək öz axirətlərində öz əməllərin batil edərək axirətdə əzablara düçar olurlar. Buna xatırdı ki, Həzrət Musa peyğəmbərə Allah göndərir, məbūs eləyir, peyğəmbərliyə seçir və Bəne İsraildən də istəyir ki, Allahın göndərdiyi bu böyük bir peyğəmbərin ətrafına toplaşsınlar və Allah təbarak və təala'nın hökmlərinə əməl etsinlər. Bu cür söhbətlərlə biz inşallah Gələn verilişlərimizdə Hz. Musa peyğəmbərin daस्तानından olan viladətinin və peyğəmbərliyə yetişdiyi zamanları və bənə İsraillə olduğu zamanları və Firqonla mübarizə apardığı bir zamanları, Firqonla mübarizə aparmaq üçün Allahdan nə istədiyi bir anları, öz qardaşı olan Harunu özünə köməkçi istədiyi bir anları siz əziz tamaşaçıların diqqətinə və nəzərinə bu barədə bəzi məlumatları inşallah biz çatdıracağıq. Amma bizim studiyamızdan bizi ayırılan vaxt burada sona yetir. Allah təbarak və təaladan hamımız üçün uzun və bərəkətli ömür arzulayırıq və saadətlə dolu hamımız üçün nailiyyət Allah təbarak və təaladan arzulayırıq. Sağ olun, sağlamlıqla qalın. Assalamu alaykum və rahmatullah və, və bərəkatu.